Azərbaycan-İsrail hökumətlərarası komissiyasının iclası keçirilib. Bu barədə İsrailin xarici işlər naziri Qabi Aşkenazi Twitter hesabında məlumat verib. Nazir Mikail Jabarovla Birgə İsrail və Azərbaycan hökumətlər arası komissiyanın iclasına həmsədirlik etməkdən məmnun oldum. Məsul hallar müzakirələr aramızdakı dostluğu əks etdirir, İsrail xarici işlər nazirinin başçısı qeyd edib. Bu il İsraildə Azərbaycanın rəsmi turizm və ticarət ofislərinin açılışının planlaşdırıldığını qeyd edən Aşkenazi bunu alqışladığını bildirib. Bu İsraildə Azərbaycan səfirliyinin açılması istiqamətində mühüm addımdır, deyə İsrailin xarici işlər nazirinin başçısı vurğulayıb. Azərbaycan İsrail dövlətinin müttəfiqi, dostu və İnjer resurslarının ən böyük təkdaşçısıdır. Biz Azərbaycanla mühüm münasibətlərin inkişafı üzərində işləməyə və onları yeni sahələrdə genişləndirməyə davam edəcəyik, deyə Aşken naziri vurğulayıb. Azərbaycan-İsrail hökumətləri arası komissiyanın iclasına gəldikdə isə İsrailin xarici işlər nazirliyi bildirib ki, tərəflər Azərbaycanın İsrailin koronavirusa qarşı peyvənd sertifikatını tanıması və həmin ölkədən olan turistlərin Azərbaycana gəlişinin bərpə olunması imkanlarını da müzakirə edə bilər. Azərbaycan 2021-ci ildə İsraildə diplomatik statusda ticarət nümayəndəliyi və turizmin inkişafı üzrə rəsmi nümayəndəlik də açmaq niyyətindədir. Həmçinin Azərbaycan-İsrail hökumətləri arası komissiyanın iclasının nəticələri ilə bağlı iqtisadi naziri Mikailca of İsrail Hayom qəzetinə müsahibətində iki ölkə arasında əməkdaşlığın genişləndirilməsinin vacibliyi ilə danışıb. Qəzet qeyd edir ki, hazırda Azərbaycan İsrailin əsas neft ixracçısıdır. Həmçinin iki ölkə arasında müdafiə sənayesində sıx əməkdaşlığı var.